Salam dostlar, bugün sizə dünyanın ən inanılmaz rekordlarını təqdim edəcəm. İzləyənləri heyrət və təəccübə boğan bu qəhrəmanlarla siz də tanış olun. Çılğın İsveçrəli idmançı Lasso Schaller öz ölkəsində 59 metr hündürlükdən saatda 123 kilometr sürətlə paraşütsüz tullanaraq ən hündür yerdən hoppanma rekordunu qıraraq yeni dünya rekorduna imza atıb. Nancy Sefker ad soyadlı sirk işçisi olan bu xanım ayaqları ilə 6 metr məsafədən hədəfi dəqiq nişan alaraq Los Angeles şəhərində 2013-cü ildə keçirilən müsabiqə zamanı Guinness-in kitabına adını yazdırıb. Əməkdar sürücü Terry Grant Nissan maşını ilə 2 dəqiqə 10 saniyə ərzində avtomobili aşırmadan və darısqal yarış yollarına çaxmadan 2 təkər üstündə 1,8 kilometr yol qət edərək yeni bir dünya rekorduna imza atıb. Üstəlik o, bu bacarığını avtomobili sürətlə sürərək əldə edib. Hollandiyalı bu şəxs Guinness-in kitabında yer almaq üçün dünyanın ən uzun velosipedini hazırlamaq eşqinə düşür. Xüsusi olaraq düzəldilən nəqliyyat vasitəsinin normal velosipedlərin malik olduğu iki təkəri və pedalları var. 35 metr uzunluğu olan velosiped arxa və qabaqdan iki nəfərlə idarə olunur. Çindən olan bu 55 yaşlı arıçı 35 qabda olan arıları üzərinə boşaltdıraraq təhlükəli və inanılmaz bir rekorda imza atıb. O, ölümünü də göz önünə alıb 1 milyon 100 min arını lüt bədəninə boşaltdıraraq bu bacarığını gerçəkləşdirib. Ağırlığı 109 kilogram olan arıları üstündə daşıyan rekordçu adam üstəlik siqaret çəkməyindən də qalmayıb. Bugünədək 2000 dəfə rekord sınağı edən arıçı yaşadığı ərazidə arı kral kimi tanınır. Müzik 47 yaşındakı Darren Taylor Amerika Birləşmiş Ştatlarında reallaşdırılan qeydə alma zamanı 11,5 metr hündürlüyündəki platformadan 30 santimetrlik uşaq hovuzuna tullanaraq Guinness dünya rekorduna imza atıb. Hovuza düzgün düşə bilməsə və ya atlanma zamanı bir yanlışlıq olsaydı, həyatı təhlükə ilə üz-üzə qala bilərdi. Amma o, bu qədər təhlükəli kriterlərə baxmayaraq, sınağını burnu qanamadan və uğurla reallaşdıraraq öz sahəsində planet rekordu qırmağı bacarıb. İngiltərəli bir şəxs motorlu motosikletlə tək-təkər üzərində 60 kilometr məsafəni qəzasız və xətərsiz qət edərək adını dünya rekordları tarixinə yazdırıb. Qeyri-adi bacarığını 90 dəqiqəyə reallaşdıran rekordçunun nəqliyyat vasitəsini boş yolda deyil, avtomobillərin olduğu maniyyəli magistrallarda reallaşdırması isə diqqət çəkən digər bir qeyd kimi yaddaşlarda qalıb. Avstraliyada dünya tarixində əsrdə bir imza atılacaq bu inanılmaz rekord atışı səbətə dəqiq düşərək planetin ən hündür basket atışı kimi qeydlərə düşüb. Bu ölkədəki Gordon səddindən yerli basketbolçu tərəfindən reallaşdırılan atış 126,5 metrlik məsafədən aşağıda qurulmuş basketbol səbətinə atılıb. Alman vətəndaşı Tom Stiers su altında nəfəs almadan 22 dəqiqə 22 saniyə qalaraq inanılmaz bir dünya rekorduna imza atıb. Çində reallaşdırılan qeydə alma bir öncəki Braziliyalı şəxsin 20 dəqiqə 21 saniyəlik rekordunu geridə qoyub. Bax belə, bu cür maraqlı videoları izləmək üçün videoyu bəyənməyi və abunə olmağı unutmayın. Növbəti videoda görüşənədək.